Azərbaycan prezidentinin təqaüdü təyin olunan müxtəlif kateqoriyadan olan şəxslərin sayı 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə 3,8 dəfə artaraq 239,8 min nəfər olub. Bu barədə OXAZ Dövlət Statistika Komitəsinə istinadən məlumat verir. Bundan başqa 2019-cu ilin 6 ayı ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 32.102 ailəyə 34.241 uşağın anadan olmasına görə 4.126 nəfər radiasiya qəzası nəticəsində zərər çəkən şəxsə müalicə üçün 3355 nəfər penitensiar müəssisələrdə cəza çəkmədən azad edilən şəxsə bir dəfəlik müavinətlər verilib. Cari ilin iyulun 1-nə əmək xəsarəti və ya peşə xəstəliyi nəticəsində 380 nəfər zərər çəkən kompensasiyayı alıb. Gecə təlim məşq uçuşu zamanı qəzaya uğramış hərbi hava qüvvələrinin MiG-29 təyyarəsinin qara qutusu tapılaraq dənizdən çıxarılıb. Bu barədə reportu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Hazırda qurğunun içərisində olan məlumatların əldə edilməsi məqsədi ilə qara qutunun texniki vəziyyəti öyrənilir. Eyni zamanda təyyarənin qalıqlarının dənizin dibindən çıxarılması üzrə tədbirlər davam etdirilir. Azərbaycanda mediasiya xərclərinin dövlət büdcəsi vəsaiti hesabına ödənilməsi qaydası təsdiq edilib. Son xəbər az xəbər verir ki, Baş nazir Novruz Məmmədov tərəfindən təsdiq edilən qaydaya əsasən, mediasiya haqqında Azərbaycan Respublikası qanununun 28-ci maddəsinə uyğun olaraq, ilkin mediasiya sessiyası zamanı mediasiya xərclərini ödəmək üçün kifayət qədər vəsaiti olmayan fiziki şəxsin mediasiya xərcləri dövlət büdcəsindən bu məqsədlər üçün mediasiya şurasına nəzərdə tutulmuş vəsaitlər hesabına ödənilir. Mediasiya xərclərini ödəmək üçün kifayət qədər vəsaiti olmayan fiziki şəxslərin mediasiya xərcləri həmin şəxslərlə ilkin mediasiya sessiyası həyata keçirən və ya mediasiya xidmətlərinin göstərilməsinə dair müqavilə bağlamış mediatorun və ya mediasiya 3 təşkilatının təqdim etdiyi müvafiq təsdiq edici sənədlər əsasında mediasiya şurası tərəfindən həmin mediatora və ya mediasiya təşkilatına nağdsız qaydada ödənilir. Mediasiya xərclərini ödəmək üçün kifayət qədər vəsaiti olmayan fiziki şəxsin həmin xərcləri ödəmək üçün vəsaitinin olmamasını təsdiqləyən sənəd fiziki şəxsin müraciəti əsasında Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən verilir. Mediasiya mübahisələrinin məhkəmədən kənar alternativ həll yollarından biridir. Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov Göygöl rayonuna yeni rəis təyin edib. OXAZ xəbər verir ki, Nazirin əmri ilə rayon polis şöbəsinin rəisi vəzifəsinə polis polkovniki Müqalib Abdiyev gətirilib. Abdiyev Gəncə Şəhər Baş Polis İdarəsində əməliyyat işləri üzrə birinci mavin kimi çalışıb. Qeyd edək ki, buna qədər həmin vəzifədə Mir Nemət Mir Babayev çalışıb, o 2 il bu vəzifəni icra edib. Zəngilan rayon polis şöbəsinə yeni rəis təyin olunub. Biqaz reportu istinadən xəbər verir ki, polis polkovnik leytinantı Bəkir Cabarov şöbənin rəisi vəzifəsinə təyin edilib. Bu təyinata qədər Cabarov Zəngilan rayon polis şöbəsində rəis müavini idi. Qeyd edək ki, Zəngilan polisinin əvvəlki rəisi polis polkovniki Ənvər Həsənov isə bir müddət əvvəl Ağcabədi rayon polis şöbəsinin rəisi təyin edilib. Sosial şəbəkələrdə magistral yollarda yol patrul xidməti əməkdaşlarının sürücülərin onları görmədiyi ərazilərdə dayanması paylaşımlar edilir. Bəs qanunla yol polisinin bu şəkildə xidmət göstərməsinə icazə verilirmi? Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polis polkovnik leytinantı Rüfət Quliyev OXAZ açıqlamasında sözü gedən vəziyyətin müşahidə edilmədiyini bildirib. Dövlət yol polisi əməkdaşlarının işi hərəkət iştirakçılarının normal təhlükəsiz hərəkətini təşkil etməkdir. Sözü gedən məqamlar nə Bakı-Sumqayıt yolunda, nə də digər avtomobil yollarında müşahidə edilib. Bildiyiniz kimi stasionar postlar mövcuddur. Yol polisi əməkdaşları fasiləsiz olaraq bu postlarda xidmət aparırlar. Qayda pozan sürücülər də aidiyyatı üzrə saxlanılaraq inzibati məsuliyyətə cəlb olunurlar. O qeyd edib ki, əgər yol hərəkəti iştirakçısı yol polisi əməkdaşlarının hər hansı qanun pozuntusuna yol verdiyi
müşahidə edirsə, 902 qaynar xəttinə müraciət edə bilər. Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən bu məsələlər daim nəzarətdə saxlanılır. Daxil olan şikayətlər isə aidiyyat üzrə araşdırılır, hüquqi qiymət verilir. Əgər yol polis əməkdaşı xidməti vəzifəsini dediyimiz kimi ağızların reklam lövhələrinin arxasında dayanaraq yerinə yetirərsə cəzalandırıla bilər. Xatırladaq ki, yol patrul xidməti haqqında təlimatın 4.3-cü bəndinə əsasən patrul avtomobili və yol polisi xidməti inspektoru yol hərəkəti iştirakçıları üçün kifayət edəcək məsafədən görünən olmalıdır. Yol polisi xidməti avtomobillərin görüntüsünü məhdudlaşdıran hər hansı bir maniyənin arxasında, o cümlədən yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanunu ilə dayanma, durma və parklanmanın qadağan edildiyi yerlərdə yerləşdirilməsi qadağandır. Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan həbs edilə və cinayət məsuliyyətinə cəlb oluna bilər. Ermənistan mətbuatının yaydığı xəbərə görə bunu Sarkisyanın kürəkəni Ermənistanın Vatikandakı keçmiş səfiri Mikael Minasyan deyib. O bildirib ki, Ermənistanın indiki hakimiyyətinin fəaliyyətinin bütün məntiqi ittihamlar və həbslərdən ibarətdir. Hazırda dövlət resurslarının xeyli hissəsi ittihamlara və həbslərə ayrılır. Lakin məsələ burasındadır ki, bu artıq işə yaramır. Minasyan qeyd edib ki, hakimiyyət çoxdan böyük həbs ssenarisi planlaşdırır. Bu, Sarkisyanın həbs olunmasıdır. İctimaiyyətin diqqətini real problemlərdən yayındırmaq üçün yaxın vaxtlarda Sarkisyan həbs ediləcək. Hakimiyyət bununla məhdudlaşmayacaq. Daha bir və ya iki generalın həbs edilməsi üçün nəsə fikirləşəcəklər. Bu, hərbi elitanı susturmaq üçün edilir. Özümün də həbs ediləcəyini istisna etmirəm. Politolog Zahir Məmmədov başqa fikirdədir. O hesab edir ki, keçmiş prezidentin mümkün həbsinə dair bəyanət Sarkisyanın Qarabağ klanının qılığına girmək istədiyi irəlilə gəlir. 2018-ci ilin əvvəlində Nikol Paşinyan və Serj Sarkisyan arasında gizli razılaşma əldə olunmasına dair Ermənistan cəmiyyətində çoxdan şayələr yayılır. Razılaşmaya görə Sarkisyan baş nazir postundan gedəcəyi təqdirdə ona ailə və üzvlərinə toxunulmazlıq təminatı verilir. Buna görə də düşünürəm ki, Ermənistanın sabiq prezidenti həbs edilməyəcək, Paşinyan ona toxunmayacaq. Zahir Məmmədov Oxaza bildirib ki, politologun fikrincə, Minasyan öz proqnozunu Sarkisyanın xahişi ilə səsləndirib istisna edilmək ki, Minasyanın bəyanatı Ermənistanda olduqca qəribə vəziyyətə görə Qarabağ klanı qarşısında haqq qazanmaq üçün Sarkisyanın diktəsi edilib. Hazırda Ermənistanda Sarkisyan və Köçəryan hakimiyyəti dövlərinin siyasi elitasının bir çox nümayəndəsinə qarşı cinayət işi qaldırılır. Onun sözlərinə görə Ermənistanın digər keçmiş prezidenti Robert Köçəryanın işi üzrə məhkəmə prosesi isə kifayət qədər uzun vaxt aparacaq. Köçəryanın Ermənistanda siyasi elitanın yuxarı eşalonlarında kifayət qədər güclü mövqeyi var və o Paşinyandan revanş almaq üçün alışıb yanır. Onlar arasında hakimiyyət uğrunda kəskin mübarizə olacaq. Hər iki tərəfi yalnız kilsə barışdıra bilər. Zaur Məmmədov əlavə edib ki, Paşinyanın Ermənistanda yığılıb qalmış məsələləri vaxt itirməkdən həll etməyə deyil, ilk növbədə öz hakimiyyətini möhkəmləndirməyin qayğısına qalmağa məcburdur. Yəni, o demokratiya və vətəndaşlar haqqında deyil, özü haqqında fikirləşməyə məcburdur. Xalq küçə populistlərini seçərkən həmişə düşünür ki, yeni hakimiyyət daha demokratik olacaq. Lakin yeni rəhbərlər çox vaxt sələfləri ilə müqayisədə daha avtoritar olurlar. Paşinyanın hazırda Ermənistan əhalisinə qarşı indiki münasibəti də bizi buna əmin edir. Çeçenistan Respublikasının prezidenti olmuş Əhməd Kadirov referendum keçirilmədən Çeçenistanın Rusiyaya birləşdirilməsi haqqında sənədi imzalamaqdan imtina etmişdi. TASS xəbər verir ki, bunu Çeçenistanın indiki başçısı Ramzan Kadirov deyib. Xeyr, mən bunu öz xalqımdan soruşmalıyam. Xalq referendumda biz Rusiya ərazisinin hissəsiyik. Rusiyanın tərkibində yaşamaq istəyirik deyərsə, mən bu kağızı imzalayacağam. O, atası Kadirovun Rusiya prezidenti Vladimir Putinə görüşü zamanı Respublikanın birləşdirilməsi haqqında müqavilənin imzalanması üçün belə şərt irəli sürdüyünü deyib. Qeyd edək ki, sözü gedən referendum 2003-cü il martın 23-də keçirilib. Səs vermədə 510 mindən çox adam iştirak edib. Seçicilərin 95,48% sənədin lehinə səs verib.
avqustun 18-də Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov din daxili qoşunlarının paytaxtda yerləşən N saylı hərbi hissəsində olub. Əvvəlcə nazir müavini daxili qoşunların komandanı General Leytenant Şahin Məmmədov General Polkovnik Vilayət Eyvazova şəxsi heyətin və hərbi texnikanın baxışına hazır olması barədə raport verib. Biqaz xəbər verir ki, Nazir Şərəf Manqası ilə salamlaşdıqdan sonra şəxsi heyətin kazarma, məişət şəraiti, qidalanması, sağlamlıq durumu və təminat məsələləri ilə yaxından tanış olub. Xidməti istifadədə olan texnikaya baxıb, ərazidə aparılan abadlıq, quruculuq işləri ilə maraqlanıb. Sonra hərbi hissənin sıra meydanında hərbi qulluqçuların və əskərlərin qarşısına çıxış edən Nazir Eyvazov, ulu öndərin əsasını qoyduğu inkişaf və tərəqqi strategiyasının Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrinin Ali Baş Komandanı Cənab İlham Əliyev tərəfindən uğurla davam və inkişaf etdirilməsi nəticəsində ölkəmizin iqtisadi qüdrətinin müdafiə potensialının artdığını, beynəlxalq mövqelərinin möhkəmləndiyini bildirib. Möhtərəm dövlət başçımızın ordu quruculuğuna, o cümlədən daxili qoşunların fəaliyyətinin təkmilləşdirilməsinə, maddi-texniki təminatına, iş və məişət şəraitinin daha da yaxşılaşdırılmasına daim xüsusi diqqət göstərdiyini vurğulayıb. Daxili qoşunların ölkəmizdə müstəqilliyinin və daxili sabitliyinin qorunmasında xüsusi xidmətləri olduğunu diqqətə çatdıran nazir, şəxsi heyətin ictimai asayişin qorunmasında və ictimai təhlükəsizliyin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə, xüsusi əməliyyatların keçirilməsində fəal iştirakını yüksək peşəkarlığa, döyüş və mənəvi psixoloji hazırlığa malik bir quruma çevrildiyini məmnunluqla qeyd edib. O, eyni zamanda bildirib ki, torpaqlarımızın 20% işğal altında olduğuna görə hazırda ölkəmiz müharibə şəraitindədir. Ona görə də daxili qoşunların şəxsiyyəti öz üzərlərinə düşən xidməti vəzifələri ilə bərabər, həm də torpaqlarımızın azadlığı və ərazi bütövlüyümüzün bərpası üçün hər an hazır olmalı, döyüş hazırlığı səviyyələrini daim yüksək saxlamalıdırlar. Şəxsiyyətə konkret tapşırıq və tövsiyələrini verən Daxili İşlər Naziri, hərbi qulluqçuların qanunvericiliklə müəyyən edilmiş vəzifələrin və verilən tapşırıqların öhdəsindən bundan sonra da layiqincə gələcəklərinə, xalqa, dövlətə və prezidentə sədaqətlə xidmət edəcəklərinə əminliyini ifadə edib. Xidmətdə fərqlənən hərbi qulluqçuların mükafatlandırılması ilə bağlı müvafiq göstəriş verib. Sonra Daxili İşlər Naziri Eyvazovun rəhbərliyi ilə hərbi hissənin qərargahında komandir heyəti ilə əməliyyat müşavirəsi keçirilib. Tədbirin sonunda General Polkovnik Eyvazov hərbi hissənin əsgər yeməkxanasında şəxsi heyətlə birlikdə nahar edib.